Getdik. Zapisimiz artık başladı ve dersimize geçebiliriz. Hansı testiydi bugün bizde? Benim dördüncü sınavdım. Sınav 4, test 4 aydındı. Belə, birce test 4'üydü bildiğim kadarıyla. Çünkü dedim ki 5'i versem çatdırmayasız. Çünkü öyle bir söhbətimiz olmuştu. Ona göre yalnız 4'üydü. O zaman düzgün ve səhv cevablarınızın sayını drop koyarak zahmet olmasa gönderin grupa. Ben de bakım görün vəziyyət necədir. Necə? PDF attım ben boşuna girmeye. Hə, Aysa ol. Mən de onu aktarıram. Bayaqdan yuxarı çıxırım ki. Ona bakım. Hə, siz düz səhv cavablarınızı göndərin. Artıq PDF açılmalıdır. Ekranınıza gəlib. Bəli. Gəzən. Belə düz cevaplar 20-16 var. Yaxşıdır. Bak, yüce artım var şuralar. 20-16, 20-15, 16 yenə qəşəng. Va belə, yavaş yavaş bir mövzunun üzerinde bir nesefə qaldıqca artıq herkes öz problemlerini həll edir. Bu çok yaxşı xəbərdir. Bak, bu əl oldu. 15 var. Aha. Əgər mən Turandan 15 düz görürəmsə, Turan burada sanma. Məstanov. Kesi gelmiyor. Eğer ben Turan'ın 15 düz görürsem, demeli bu derslerin hakikaten de faydası var. Aferin. 15'e kadar kaldırabilmişsin. Məlim, ben formül doldurum. Formül. Formül. Onu yazık ki buraya yaz. Formu doldurmağı deyir. Buraya yaz. Aha, bir bakırıq. Demeli Emil 16-20. Demeli Sema 16-20. Remzi 15-20. Turan 15-20. Və bilməm indi Nərmin nə yazacaq onu gözləyirik. Yerlərdəki yəqin ki yazarlar çünki hamı görür qrupu. Belə. O zaman buyurun bir də mən şey açım. Müəllimə sual ver bölməsində yazmısınız mı nəsə? Baxın mora. Hər halda bir dənə baxım. Bir dənə yazmış olarsınız ya da siz o başqaları yazmış olar deyə. Deməli. Bir dakika. Aha. Müdavim sualları. Bugün ayın 20, 30'u, 27'si yazıp, Nibar yazıp, o hiç Nibar opsi grubuydu. R yazıp, inicesini ve sen, yoktu bizden. Geçenki. Oldu o zaman. Meşgale geydiler 2 ve biz startımızı götürürük. Ve buyurun. Birinci problem. Ben artık PDF açmışam ekranda. Siz birinci problemi seslendirebilirsiniz. Buyurun. Uşaklar test 4'te hansı ilk problemimiz? Test 4'te problemimiz yoktu mu? Öyle mi demek istiyorsunuz? Benim suallara tek tek bakmayacağım. Yok. Kimin problemi varsa onlara bakacak. Yani 20 sualın hamısına ben burada bakmayacağım. Eğer kiminse, misalsın burada değilse, sualı olupsa, onlar gelen ders. Heh, de. Ben el kaldırıp diri yoksa böyle demiyorlar. Aslında mən biraz bugün kontingentimiz az olduğu için istemedim baştan 20 suala baxaq. Çünkü bilirim ki eyni adamlar işleyecek hamısını. Ona göre bugün bir bazı değişiklik götürmek istedim. Yine deyirəm kimin problemi nedirse onu versin. Biz onları həll eləyək. O derse koşulmayanlar ki var. Onlar sonradan şey yerler. Yani diğerler. Turan, sen problemin hansıdır? Ben üçüncü sual ve sekizinci sual. 2 ilə 8. Tamam. Bir de ben 2 ilə 8 işarəliyim. Bu belə-belə hamısı Ben 8 işarəliyim. mende de ben başa düşmemişim. Problem yoxdur. Bak 2'ni işarələdim. Bu getdi. 8'i işarələdim. Yani bugün hansı suallara bakacak onları işarəliyirəm da bir Ben nöqtə. 3'ü de ben yer. 3'ü de işarəliyirəm. Yaxşı. 3'ü de işarələdim. Başka buyurun. Ne işarəliyək? Sema de. 9. 9 işarəliyək. Başka Sema? Yoktum. Yoxdur. 9'u işarələdik.
Sonra başka? Uşaqlar deyin. Başka 20 sualdan hansılar problem olur? Baxıra qədər gedə bilərik. Həm 16. 16. Tamam. 16. Buyurun, başka ne problemimiz olur? 18. 18. Tamam. Aha, başka problemimiz deyin. Başka hiçbir problem değil ki hiç kimde. Yaxşı yaxşı fikirləşin. Mən çayımı harada koydum geldim. Bizi de uşaqlar. Hə, deməli bunlardır. Yaxşı. Onda başlayaq. Deməli bu dəfə keçən dərsdən, yəni həmişə etdiyimizdən bir dənə cüzi fərqimiz olacaq. Baxın, həmişə belə idi ki, bütün sualları yazırdıq da, yəni kim həll edər deyə. Bu dəfə artıq məhdud sayda suala baxırıq. Yəni ki, burada görürsünüz baxacağımız sualları. Fikir verirsinizmi? Yalnız bu suallara baxırıq. İndi, ikinin həllini yazmaq istəyən kimdir? Əlini qaldırsın. Səma. Səma, ikini sənə yazdım. İndidən göndərə bilərsən. Səma. Dəqiqə, eynə yazdıq. Deməli, Səma. Sonra 3-ün həllini kim istəyir yazmaq? Tunar, 3 istəyirsən? Şıxseydov, 3 istəyirsən? Yox, mənim 9. Tamam, 9-a yazdım sənin adını onda. 9, harada 9? Aha, Tunar. Yazdım 9. Tunar. Sonra 3'ü isteyen olmadı. Sema yine isteyir 3'ü. Yaş kalsın herhalde mene. Ben bakarım. 8 isteyen. Emil istedi 8'i. Yazdık Emil. Hala Emil'de. Sonra bu 2 mene, 3 mene kaldı. Burada ne var aşağıda? 16, 17, daha 16, 18. Bunlardan istediğiniz var mı? Ben 18. 18 sen istiyorsan Ben Emir. 18 yok, ben 18 yok. Ben yazmamışım. 18'i yok, tamam. 16'nı kim 16. istiyor? Ben. Tuna Şıkseydo istiyorsan 16. 16'ını. 16'nı ben. Tamam, Şıkıya ver diyor 16'ını. Sen çok tapşırık hallediyorsan istirahat ile yormayak seni. Tunar yazındı, öyle Şıkseydo uzundu. Tunar. Yaş 18'i kim istiyor? Yok mu? Yaxşı, 18 de mənim. Tamam, ikisini mənə saxlamışsınız. Teşekkür ederim. Başlayaq. Deməli, ilk öncə Sema göndərir ikini. Sema qrupa baxıram. Göndərim sana artıq. Tamam. Hala endirdik və verdik bütün ekrana. Keçirdik sağa. Buyur. Sema bir dəqiqə. Bir dəqiqə, Sema bir dəqiqə. Aha, bu burada, bu da burada. Buyur Sema. Ben burada O2'nin X kaydettim. SO2'nin ise 1 çıksın X kimi. Evvelce Emir O2 32'ye beraberdi. Emir SO2 ise 64'e beraberdi. Ama ümumi bunların moleküler kütlesi 56'ya beraberdi. Demeli biz burada X'ine 1 çıksın X'i nü kimi götürebiliriz. Və əgər biz də bilirik ki, molekülün düsturu tətbiq etsək əgər burada 32-ni vurmalıyıq, yəni oksigen nömrini, onun nüsünə, yəni mol sayına, x-ə və bununla da toplamalıyıq. Bir çıxılsın x-i, yəni SO2-nin mol sayını, vururuq 64-ə mRNA və bölürük molların cəminə, yəni x plus bir çıxılsın x, bunu da bərabər eləyirik, 56-ya özü vermişdi. Və buradan biz x-i 0-dan %25 mol tapırıq və bizden O2'nin həcmini istəyir. Elə O2 X-ə bərabər idi. Deməli biz bunu 22.4-ə vursaq, yəni 0.25-i 5.6 litr alırıq. Bu x'in son cevabı mende ekranda görünmür. Çekilişte düşmüyor. Belə mi olsam? Aha, bəs 0.25 litr. Ay sağ ol. Əslində Bunu video...
Yani bunun videoda dediği sadece 0,25 olduğu eşitilsin. Sonra bakanlar bilsin ikisine de. Güzel. Tam da bizim kesen izah ettiğimiz kimi. Bence bir sual olmamalıdır. Buyurun. Ne sual var? Yaxdı. Çok güzel. Hala. Ötesinden gelmişsen. Aferin. Ve üçüncü sualı kime saklamıştınız? Mənə saklamıştınız. Gelin bir bakaq görək ne var burada. Demek maddeler var. Bunların proton sayıları var. Bir de mol sayıları var. Güzel. Bunun 0,5 molunda olan proton sayını tapsam bu enin kıymeti eləyəcək. Onu aşağı tətbiq eləsəm bunun proton sayını bilirəm. Onun mol sayını da rahatlıkla çıxaracağım. Yox. Gəlin başlayaq. Bunu gerətirdik. Ctrl C. Və PowerPaint'a və aha. İndi. Baxın nə tər işləyəcəm. İstiqaməti bir də deyirəm. Bayaq ola bilsin ki sürətlə dedim. İstiqamət belə başlayır uşaqlar. İlk öncə 0,5 mol metanda olan proton sayını hesablayıram və bu mənə olur N-in qiyməti. Həmin N-in qiyməti aşağıdakı N-ə bərabər olduğu üçün onu tətbiq edirəm suya və fikirləşirəm ki, suyun normalda bu qədər protonu varsa, bu qədər proton nə qədər su edir? Yəni neçə mol su edir? Yəni belə bir ardıcılıqla işləyirəm bu məsələni. İlk öncə gəldik bura. Buradan yapışdırdıq. Buraya el altında bu qalsın. Bizə nə lazımdır? Bizə ilk öncə lazımdır ki, orada hamısını yazıblar da mən onları təkrar düzmürəm bura. Sadəcə mən ümumi yazıram. Deyirəm ki, N bu say deməkdir. Altına yazıram proton. Bu da proton sayı deməkdir. Çıxıram yuxarı yazıram ki, CH4 bu şəkildə bərabərdir qoyuram. Və bunu kopyalayıram. Şuram aşağı bir dənə də yazıram. Bu dəfə də yazıram kim üçün? Kim deyər? Bəli, H2O üçün. O şəkildə bunu da yazdıq. İndi, kim deyər metanın nə qədər protonu var normalda? 10. Karbonun 6 dənə var. Düzdür, hidrogenlərin də 4 dənə. Cəmi eləyir nə qədər? 10 proton. Bunu kim başa düşmədi uşaqlar? Əlini qaldırıb deyə bilər. Niyə 10 proton olduğunu kim başa düşmədi? Heç kim? Əla. Suyun nə qədər protonu olar? Mənim o... Onda da 10 dənədir. Onda da 10 dənədir. 8, 9, 10 dənədir. Ona göre. Doğru. Yok yok yok. Ona göre yok. O yeni değişecek. Ona fikir vermeyin. Ona göre yok. Sadece hesabladık eyni gelir. Bak oksijen neçə proton var. Hemen hesablayanda da eyni gelmem. Elə de ben ona göre dedim. Yok. Enin kıymetinin eyni olmağı hələ sən çaşdırmasın. Çünkü orada mol sayı var axı. 0 tam 10 dənədir. Hemen hesablayanda da mənim elə gəlir. Doğru. Hesablayanda elə gəlirsə gözəl. Ha. O zaman biz neyini edirik uşaqlar? Deyirik ki 1 mol CH4-də olan neytronların, protonların sayı 10 protondur. Yəni 10 mol proton belə. Əgər mənim 0,5 mol metanım varsa, çünki orada metanın mol sayını deyir axı proton demir. Cədvələ fikir versəz görərsiniz onu. Burada da yazaram ki x mol pro deməli proton. Gözəl. Buradan da x-i tapsaq, x bərabərdir. Onu vurdum 0,5-ə. Bu deyilir. Neçə? 5 mol. Bu nə oldusa, nəyin sayı oldu? Protonun sayı. Və dolayısıyla mən almış olduğum ki, n bərabərdir nəyə? 5-ə. N-i 5 alandan sonra gerisi artıq daha rahatdır. Yəni ki, əsas n-i almaq idi. Onu da götürürük, kopyalayırıq, çıxırıq yuxarı. İndi tənasübü belə qoyuruq. Deyirik ki, 1 mol, deməli H2 O da əslində var nə qədər neytron? 10 mol proton, mən həmişə neytron deyirəm. Proton varsa, mənim əlimdə nə qədər mol su var ki, o məçuldur. Bunun proton sayı olmalıdır. Bayaq yenə tapmışdıq? 5. Deməli, 5 mol protonu olsun. Proton. Və buradan da ikisimiz də bərabərdir. 5-i vurduq, 1-ə böldük ona. O da 5-i ona böləndə neçə eləyər? 0,5 mol. Kimin sualı var? Kimin sualı var? Heç kimin? Gözəl. O zaman növbət tapşırıq. Varsa deyin. Gözləyim. Yaxşı yoxdur. Tamam. O zaman növbət tapşırığa keçdik. 3-ü həll elədim mən.
Burada yukarıda kalmıştı bir dakika. 8 veya 9 kalmıştı. 8'e Emre demişti. Emre göndermesen mi? Vermem, indi gönderemem. Bayağı göndermedim ki, karışmasın. Tamam, güzel, düşünceli. Gönderdim ben. Aha, Emil gönderdi, yükledi onu ve açıldı, döndürdük. Ha, indi Emil, görünür ki ekranda sen de yakın ki. Vermem. Değil. Gönlüne. Buyur Emil, izah eşidek. A gramı 5,6 litre olan gazın heliuma göre nispi sıklığını hesaplayın. Yani birinci biz burada gramı tapmak için yani normal hacmi yani 22,4'ü 5,6'ya bölürük. Yani tapırız burada 4 gramdı. Sonra tenasül bu. Yok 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 yok. Emir burada saklayalım. Çünkü su düz değil. Devamını eşitmek, beynimizi karıştırmak lazım değil. Şimdi problem burada ne olup? A gramı 5,6 litredi bunun, düz değil mi? Sen burada bir yakşı tenasüp kurabilirdin Emir. Diyerdin ki bu gazın 5,6 litri A gramdısa nece kurardın tenasübün devamını? Ben 22,4 litre ile Aysa 22,4 litre neçe gramdı? Sen ben buradan içinde A olan maraklı bir nice 4A he içinde A olan maraklı bir ifade alacaktın. Mesela çünkü 4A kimi bir şey. 4A olacaktı da he. Ondan anladım. sonra o olacaktı Emir. Ondan sonra da onu böleceydin ne ya? Ben 22,4'e Yok yok yok. Neye göre Helmut sıklığını istiyor? Emine A Aysa Emine o da neyi neye böleceydin? 4A neye bölürdün? 4'e. 4'e onda ne kalacaktı? Tamam bildim. Ay, A. şimdi onu bir tane sergeli yaz. Biz Tunar'ı eşidene kadar. Onu tezden açık ekrana yakışı. Yaxşı. Oldu. Başa düştüğünü göster. Güzel. Tunar buyur. Göndermişsen mi Tunar? Tunar bu kadar süratli gözlemirdi ki Emir'in tapşırığı değerli olmuşsun ona göre. Tunar sesim gelir. Çıksaydı o istemişti bunu yoksa şıkı. O şıkı. Aradığınız kişiye şu an ulaşılamıyor. Tamam neyse biz devam edelim. Şık Seyidov gelir o tapşırığı elde diğer. Biz süratlendik. Geldi 16'ya. 16'ın kime tapşırmıştık? Böyle yine Tunar. 18'i bana tapşırmışız. Yaxşı ben geldim 18'i izah edeyim. Ondan sonra şeyleyek, oraya gidelim. Demek 18'i ben izah edirdim. Dedik ki 0,2 mol H2O4 menfi iyonunda neçe elektron var? Burada böyle ihtimal ki baştaki menfi sıçaştırıp. Yani her birinin elektron sayını yerine koymuşsunuz ama o menfini sıçrayabilmemişsiniz ki bu nedir? Böyle ihtimal ki oğlu. Gel onu da izah edelim. Görev o menfi manası neymiş? Demek bakın ilk önce size bir şey getirmek istiyorum. Atomun normalde 3 olmuyor. Yani atomların başına normalde 0 yazılır. Veya ümumiyyətlə heç nə yazmır. Ama eğer bu atom elektron itirirse, bu zaman elektronu nüvədəki proton sayından daha az kalmağa başlayır ve bu zaman proton daha qabağa keçir. Ve bu zaman itirilen her elektrona göre qabağa bir müsbət yazılır. Ama eğer atomun, bunu atom quruluşunda danışmıştım bence. Çünkü buna ait tapşırıq da eləmişdik. Belə hatırlayıram. Ama eğer atomun elektron sayı proton sayını keçirse, bu zaman menfi 3 müsbət yükü keçir. Ve her artıma göre bir tane atoma menfi 3 verilir. Bu böyle. Bunu bildik. İndi bu menfi 3 teyze atoma verilmiş uşaqlar. Bəzən elə olur ki biz bu menfi 3'ü kime veririk? Bütöv bir molekula veririk. İndi aslında bu ne demek istiyor? Deyir ki bu H2SO4'te ne kadar elektron olmalıysa normalde bunun üstüne bir gel. Niye? Çünkü başındaki yüke bakın. Nedir? Menfi 1'dir. O zaman ben bir bir gedirəm. Deyirəm ki N elektron elektron ve burada da yazıram ki ne? H deməli SO 4 tepesine mənfi de koyaq mı? Koyaq da. A SO 4 mənfi. Bu beraber olar. Hidrogen neçə elektron var? 1 üstə gələk. Kükürdün neçə elektron var? Orada yazıblar. 16. 16 üstə gələk. Oksigen neçə elektron var? 8. 4 olsun 8. Bu option neçə edir? 48 O taraftakini de geldi üstüne. 49 49 Aysun. Bu option edilir 49. Ama ben bura plus plus 1 yazıram.
Bu plus 1'in altından kaç çekeceğim? Bunu videoya bakanda da fikir verin. Bu videonun bu hissesini izleyende ya da salın ki, bu 49 ona görədir ki, daha doğrusu bu plus 1 ona görədir ki, o atom bir dənə atom yoxdur, yəni atom qrupu bir dənə əlavə edib özünə, elektron əlavə edib. Başa düşdükmü? O zaman bunun elektron sayı ümumiyyətlə bu hissəciyin, mürəkkəb hissəcik deyək də buna, bunun elektron sayı nə qədərdir? 50. 50. Ayso. Amma sıkıntı odur ki, bu bunun 1 molunda. Deyəcəm. Kontrolu. Sıkıntı odur ki, bu bunun 1 mol deməli ionda nə qədər? 50 mol elektron nədir? Var. Bu bunun 1 molundadır. Bu bizə deyir ki, 0,2 mol ionda x mol elektron olar deyir. Və kontrol U belə deyir ki, olar. Və buradan x-in qiyməti neçə çıxar? 10. Neçə? 10. Bəssalam. Bu da eləyir 10 mol elektron və ya mol da enaya çevirsək 10 ena. 10 ena. 10 ena şey var yalnız. Bəli, 10 ena. So, problem var mı? Kimin sualı var? Şıxsaydı o buradasan. Yox, öyle. Abala tapşıqlar yığışıb qalıb ağlaşı ağlaşı. Gel bunları həll edin. Ben 9 mən səhv demişəm. 16-nı həll edin. 16-nı göndər onda həllini yavaş var. Bana ben bir şey soruşa bilərəm. Buyur soruş. Ben o tenansiyyətdə A qramı 5,6 litr olarsa 4 A qramı nə qədər olacaq? O elə idi tenansiyyət. Tamam. O zaman mən onu həll edeyim. Belə görürəm ki, tam buradan oraya keçirdə bilməm siz informasiyanı. Sənə belə aydınsa, o zaman digərlərinə tam qaranlıqdır. Onda mən bunu yazmalıyam. Ctrl-C. Bunu da mən götürdüm. Bugün mən çox məsələ həll elədim. Ha, sizdən. Belə olmaz. Qaydamız necə idi? Nə dər demişdik dərsə başlayanda? Tular, iqra oynama dərsə bax. Yox, elə deməmişdik. Nəsə başqa bir şey demişdik. Kimin yadındadır? Lap başda nə demişdik uşaqlar? Mən məsələ həll edəndə nə demişdik? Bizim məsələmiz deyil. Bəli, mənim həll elədiyim məsələ sizin deyil. O mənim. Çalışın özünüz həll edin. Deməli, indi bura deyirsiniz ki, 5,6 litr. Ona görə az verirəm. Fikir verirsiniz, mən 50 dənə 60 dənə tapışırıq vermirəm. Çox cüzi. 20 dənə tapışırıq verirəm ki, hərəsinin üstündə ən azı bir 15-20 dəqiqə baş sındırarsın. Öyrənirik çünki. Nəyəsə hazırlaşmırıq. Bizim işimiz nədir? Öyrənmək. Deməli, 5,6 litre neçə qram gəlir? A qram. İndi bunun 1 mol neçə litirdir? 22,4. İndi mən yuxarıda bir qeyd eləyim də özüm üçün. Deyim ki, MR-i tap, tıpı yazmadıq, tapmaq üçün deməli, 1 molun kütləsi tapılacaq. Düzmü? 1 molun həcmi də 22,4 oldu. Litrdir. Vəsəl. Bu qeydi özüm üçün eləyirəm. Çünki aşağıda yazacaqlarım bundan asılı olan şeylərdir. Başa düşdük mü? O zaman 5,6-dırsa 1 mola getmək üçün mənə lazımdır 22,4 litrin nəyi? Kütləsi. Bu da eləyəcək misal üçün x qram. X qram. Buradan x-i siz tapacaqsınız, x bərabər olacaq. 22,4-ü əvvəlcə vuracaqsınız deməli A-ya və aldığınız cavabı da divide eləyəsiniz nəyə? 5,6-ya. Mənim 4. 4 alırım mən. Aferin, 4 al. 4 A olur da yəqin ki, çünki 22,14 tərəfdədir. Mənim 4 A. Bəli. O zaman da yazaq ki, x də burada bərabər olacaq 4 A-ya. Bu nədir bizim üçün? MR-dir. Bu bizim üçün artıq emirdir. İndi biz burada D helium yazsaq, yəni heliuma görə nisbi sıxlıq üçün MX-ı bölməliyik nəyə? M heliuma. Bunu da hamınız bilirsiniz. Nisbi sıxlıq belədir. Bir qazın digər qazına görə nisbi sıxlığını tapanda birincini ikincini bölürük. Bunu hamınız bilirsiniz. Və MX-imiz nə qədərdir? Mənim MX 4A. 4A-nı 4-ə böləndə A.
Aferin. 4 anı 4'e bölünürse. 4'e bölünürse cevap kalır ne? Ah. Güzel. Sağınız var mı? Buyurun. Kim sual varsa saklamasın, versin, koy heyhalli videoya düşsün, sonra oturup bakar özü. İzahı ya da. Yoktu. Oldu, şıkı sen gönderdin mi? Tamam. Sen göndermişsin şıkı. 16'nı demiştiniz de. 16, tamamen indirdim 16'nı. Ve ekrana verersin sana. Veririm tekrar. Bu bizim de verim ekrana, paralel geçsin. 16. 16 kartladım. Buyur. Işık Seyda burada 16 hansıdır. Bir de ona da yakınlaşıyorum. Tamam. Emel o 2. He gördüm 16. Buyur. Şimdi izah edin. Yazdık ki cədvəl M1 ve M2 arasındaki münasibəti tapın. İlk önce yazdık ki maddə O2, O3. Biz ilk önce oksigenin M1'ini tapırıq. Alın 32. Sonra ozonun M1'ini tapırıq. Alınır 48. Bunlar ise mol sayına vuranda mənim kütlələrin tapılır. Yəni ki 32-ni N-ə vuranda M1, 48-i N-ə vuranda M2. 48 N deməli 32 N-dən böyük olur. M1 də balaca olur M2-dən. Buradan da bunları ixtisarlayəndə 48 32-dən biri 1,5 M olur. Bir də ki M2. M1 olur 1,5 M2. Yəni ki E var. Ehtisal yendim. Evan yandı. M1, 5, M2. Uşaklar ben sadece bu M1'in M2'ni izleyebilmedim. Siz de yere tapmışsınız yoksa tersine değil. 1,5 olsun dersine. Ben yaraya kadar çözdüm ben. Sonra işine başa düşmedim. Aha. Tunar Mestanov buyur sual nedir? Müellimim burada D variantı tapmışım. Sen 1,5'i bu yana kesmişsin. Bir de Sema'dan da soruşum. Sema sen neyse çıkır. Ben de D variantı tapmışım. Devam yani. Onda gelin biz Tunar'ın. Ben de dediğim şekle bakalım. Ben şekli pası tam düşmeyip ona göre edmişim. Burada ben şu fayı ıksarladım. Bildim. Ben şekli sağ tarafına bakalım. Maalesef sen şeklini sağ tarafını bize göndermemsin. Göndermiş ha. Olsun tamam. Bir tane de hell alalım onda buna göre. Mestanov var mı hellin? Gönderebilirsen mi? Benim benim. Tamam onda. Ha, Tunar Özde attı. Bir tane bakalım bura. Bir dakika uşaklar. Sen gönder Mestanov. Narahat olma. Gönder Mestanov. Sen de gönder. Bizim de bakırık ona da. Mestanov. Sorry. Işık Seydov. Bəs bu ne meseledir? Yani burada ben 1,5'i zat görmedim. Sadece büyüktür, küçüktür gördüm. Ben oraya gidip hallettim. Ondan sonraki önce avtomatik olarak. Avtomatik olarak. Yani. Tamam. O zaman Mestanov'dan da hell isteyeceğim ben. Mestanov gönder. Gönder gelsin. Ben bakayım. Mestanov göndermişsen mi yoksa hell göndersen? Benim gönderdim. Gönderdim, bakıram, hali görmürem. Hali görmürem. Ne oldu bala? Gelmem ki. Yaxşı, ümumiyyətlə bu məsələnin həlli kimlərdə var? Əgər heç kimdə yoxdursa mən həll edeyim də onu onda. Çünki o mən görmək istəyirəm o 1,5 hansı tərəfdədir deyə. Səmada var. Mən ixtisar gedəndə həmişə alır da. Bildim, sən başa düşürəm. Sadəcə mən o həlli, o ixtisarı görmək istəyirəm. Səma göndər. Görməsəm özüm yazacağam. Hər tərəfi 32-yə böləndə biri 1,5, biri 1. Bilmək istəyirəm də. Bax, o nə tər gəlir? O 1,5 kimin qarşısına gəlir? M1-in yoxsa M2-in? Mən onu dəqiq görmək istəyirəm. Çünki orada hər iki variant var. Sən başa düşürəm, ya? Sənin dediyini mən də anlayıram. Sadəcə onu göstərmək lazımdır axı. Bizi izləyirlər. O biz uşaqlar dərsdən sonra. Hə, oldu. İndirdin və yüklədim. Gəldi. İndi buyursam, ha? Xüsusilə o hissəsini izah elə ki, yəni 1,5 niyə o tərəfə gedir? Bəli,
Burada vəcə O2-nin əməri 32 idi və biz 32-ni mol sayına vurmalıyıq. Eləyir 32-in. Bu M1-ə bərabərdir və O3-ün əməri isə 48-dir. N 48-ə vuranda da M2-yə bərabər eləyirik. Və buradan da biz belə bir bərabərlik qoya bilərik ki, M2 bölünsün M1 bərabərdir. N vurulsun 48 bölünsün N vurulsun 32-yə. Bu da 1.5-ə bərabərdir. Və buradan da avtomatik çarpaz, yəni M2 bərabərdir 1.5 M1 yaxud 1.5 M1 bərabərdir M2-yə. Bəli, yəni M2-ni M1-ə böləndə 1.5 qalıbsa, deməli, tərsində fikirləşsə, M2-ni tapmaq üçün kəsri həll edəsək, 1.5-i vurmalıyıq M1-ə. Bəli, bax, indi daha rahat və aydındır. Təşəkkürlər. Kimin sualı var? Kim bilmədi o 1.5 hara getdi? Emil aydındır? Bəli. Sonra kimin sualı var əlavə? Hər birinizdə. Yox, mən 1.5 necə gəldim, mən bir də orası bilmədim. Bax, Emil. 45-32-yə böldük. Emil, 45-32-yə bölündü, enlər ixtisar getdi, oradan 1.5 qaldı. İndi, bax, bu orta hissəni nəzərə alma, denən ki, M2 bölünsün M1 bərabərdir 1.5. İndi o ifadənin içindən M2-ni tap özüm. Nə alınır? Mən orasını başa düşdüm, 1.5 45-in 32-yə nisbətini alındı da. Hə, səma 45-32-yə bölündə 1.5 çıxdı da. Hə, pis yox. Qalan aydındır mən. Sağ ol. Mənim 47-42-yə bölünür. Orada 45 kimi görünür, amma 48-dir. Çünki orada mən 48-dir. Mən də bayaqda onu 45 kimi görürəm. İnanırsan, mən də təcrübələnirəm ki, orada 1.5 tam alınmamalıdır axı. Nəysə, əla. Deməyin, yaxşı oldu. Tamam, sonra gəldik bura. 18-i mən elədim. 16 getdi artıq. Bir dənə yuxarı qalxaq, görək nəyi boş qoymuşduq burada. Nə var idi burada? Tunarda bir dənə tapşırığımız qalmışdı bu. 9. 9-u kim yazdı? Yox, heç kim. Tamam, 3-ü mən yazdım. 2-ni Səma yazdı. 8-i də mən yazdım. Heç kim yazmayıbsa 9-u da yazın bu tərəf ondan da. Yaxşı, 9-u da mən də götürdüm. 9-u götürdüm. Ctrl-C və 9... Ha, buraya getireceğim. Ha. Güzel. Deməli, bizdə 9-da nə deyir? Bir dənə x qazı var. MR verilib və həcm verilib. 1.5 və M1/M2 söhbəti var. İndi. İlk öncə biz nəyi başa düşməliyik? Mən keçən dəfə dedim ki, həcm və mol eynidir. Yəni, eynidir deyəndə bir çox yerdə həcm mol kimi, mol da həcm kimi götürə bilirsiniz. Səbəbini də obisi videolarda dəfələrlə izah eləmişik. Buna aid məncə sualınız yoxdur. O zaman onun mənə verdiyi kubmetrlə həcmlər var. Ha? Mən onların hamısını nə kimi qəbul edə bilərəm? Həcm kimi. Mol kimi. Mol kimi. Səma düz dedi. Mol kimi. O zaman biz bilirik ki, o zaman V, artıq həcm V-si, gedəcək olacaq nə? Nü. Yəni ki, bütün oradakı həcm V-lərinə mən nə kimi baxa biləcəm? Nü kimi. Əgər bu da aydındırsa, onda belə bir şey edə bilək. Kiçik M bərabərdir, nü vurulsun böyük M. Bunu mənə kim izah edər? Bunu nə öyrənmişdik bunun haqqında? Nə yadınıza düşür bunu yazanda? Heç nə düşmür. Tamam, biraz yuxarıdan həyətdəyəsə ama. Burada nü bizdəki moldur və normalda biz M-i 1 mol üçün götürürük. Amma buradakı M başqa mollar üçün hesablanır. Bir daha dəqiq belə deyək. Qramla kütlə bərabərdir. Mol sayı vurulsun. Molyar nə? Kütlə. Yəni 1 molun kütləsi. Başa düşdük. Bu da bunun düsturudur. Yəni yuxarıda onun yazılısıdır. Aşağıda da o nə idi? Düsturudur. O zaman biz burada bir şey anlayırıq. Yəni, aydınlaşdırırıq. X üçün, 2 nöqtə qoysaydıq, X üçün, deməli, bu MX dediyi var, ha, və bu M ayağında X. Onu tapmaq üçün 34-ü vurmalıydıq nəyə, kim deyər? 15-ə. 15-ə, gözəl. Bunun cavabını siz tapıb deyəcəksiniz, bu getdi. Y üçündəki, yazsaq Y üçün, bu da yazsam MY, bu da olacaq ki,
Deməli x-i mən onu x kimi götürüm hələ ki ya da y-i x olsun. Nə alınır desə yuxarıdakı manda. Yuxarıdan alınır. 500 alınır. 510. 510. Tamam. Deməli x-i də vuracağam. Yuxarıda neçə burada neçədir? 5-ə. Bu da bərabər olacaq mənim üçün nəyə? 5x-a. İndi gəldik əsas məsələyə. Sualınız var bura qədər? Bunları bir-birinə böldüyündə 6 alınmalıdır. Ay, sağ ol. Bax, mən onu deyəcəkdim. Sən məndən ücə onu tez dedin. Bir dənə kəsir xətti götürürük və başlayırıq bunu burada yazmağa. Deməli, yuxarıda nədir? 510. Aşağıda nədir? 5x-dir. Və bu ifadənin cavabı nə olmalıdır? Tunarın dediyi kimi 6. Bu 7-dir. Mən... X-i 7 çıxartdınız. 17, 17. 6. 17. 6 nədə aytmır? X bərabərdir. Neçə yazım? 17. X bərabərdir 17. Tam razıdır mı? Sağınız var. Xeyr. Amma bu tapşırı yaza bilərdiniz. Bunu çünki yazmalıydınız. Çünki bu haqda danışmışdıq. Düzdür mü? Danışmışdıq mı? Bəli. Gözəl. O zaman başqa sıkıntı yoxdur. Bu getdi və cəm bir dəqiqə görürüm. Hə, burdadır kitabımız. So, indi mənə deyin görüm qalan oldu mu? Bu işarələdiklərimizdən və ya işarələmədiklərimizdən hansısa problemdir mi? Onu da deyə bilərsin. Yoxdur ki. Mən bir dəncə orada baxaq da mən ona eləmişdim. Tam əmin olmadım ancaq. Düz. Tamam, tamam. Düzdür, yəni həllindən əmin olmadım. Baxaq. Cavabı düzdür? Həram, cavabı düzdür. Sən mənə deyir, nə eləmişsən, mən sənə deyim düz deyə yox. Mən burada şifa eləmişim, müəllim. Burada mənim sadəcə oksigen kütləsi. Ay, mən səhv eləmişim, ola bilsin bu. Yox, mənim səhvdir bu. Ozondur, bu oksigen deyil əvvəla, onu deyək, o üçdür. Bunu kimsə atsın qrupa uşaqlar? Dördü kim yazıb? Səma başqa? Yəni, səmanəli həmişə kimi havadadır. Başqa? Bir yazmamışsınızsa problemdir də bu. Onda niyə demirsiniz ki? Ya, baxın, bir şey aydınlaşdıraq. Distan dərs belədir ki, ağlamayana pəpə yoxdur. Yəni, konkret belədir. Əgər siz tapşırığın səhv olduğunu və ya problemli olduğunu demirsinizsə, müəllim gəlib sizi evdə görmür ki, nə yazmışsınız, nə yazmamışsınız. Rahat halda da bilərsiniz müəllim. Yəni, 2 vur 2. Mən 4 əslində şifadi müəllim. De görüm şifayı. Alınmasa Səmadan 50-ni alacağım. Mən 1 tam 1204 vursun. 10 üstü 24 ədəd. Ozon molekulu neçə qramdır? Mən 1 tam 204 vursun. 10 üstü 24. Əgər OH molekulu varsa bu deməli mənim 2 moldu. 2 moldu tapmasın. Biz birinki OH-ün. Hələ bir ki MN tapmalıyıq. MN olacaq 48. 48 ilə 2-yə varanda 96 A variantı. Aydın deyil mi? Yoxsa... Bəli, mən aydın. Kim aydın deyil? Deyə bilər. Tunar Məhsanov. Aydın deyil mi? Mənim burada mənim niyə 1 tam 1204 olsun, onun üstü 24, 2 mal oldu. Çünki mən deyim nə? De. Mən 1 malın kütləsi, çünki... Kütləsi yox, kütləsi. 1 maldakı hissəcik sayı. 1 maldakı hissəcik sayı bundan 2 dəfə azdır. Ona görə də biz bir maldakı kütləyik, sən buna böyülür. Sən də lap aydınlaşdırdın, tam aydın oldu bizə, bir dəqiqə gözlə görürüm. Çünki 1 mol istənilən maddədə olan hissəciyin sayı 6 tam %2 vurulsun 10^23-dür. Və 6 tam %2 vurulsun 10^23, 1 tam 204 10^24-dən neçə dəfə kiçikdir? 2 dəfə, deməli bu ondan 2 dəfə böyükdür, da aydındır. Bəli, mən başa düşdüm. Super, Şıxseydov gözə izah eləmişdi. Yaxşı, o zaman başqa problem var mı? Yaxşı-yaxşı baxın dəftərinizə. Yoxdur, gözəl. O zaman bu videonu sonradan izləyən uşaqlarımız üçün... 18-i izləyəcək. 18-i mi izah eləmədim uşaqlar? Məncə getdi o. Eləməmsin, mən deyəsəm. Vay, yaxşı görürüm, deyəm. 18-i izah eləmişəm. Eləmişəm, bu deyil mi 18? Gördüm. Hə. Bu videoya baxın, orada 18 düşür. Yox, izah eləmişəm. Bir şey də deyim. Bu videonu sonradan izləyənlər, təbii ki, bugün dərsinizin yerini bir gün dəyişdirdiyimiz üçün biraz qoşulamaz oldu. Bunu sonradan izləyənlər görsələr ki, hansısa tapşırıq onlar bilmirlər və burada da həll olunmuyub.
onun nömrəsini gələn dəfə desinlər. Yəni ki, gələn dəfə biz onsuz da 4-5 bir yerdə baxacaq. Yəni ki, 5-in də problemlərinə baxaq, qayıdıb 4-ə də baxaq. Yəni bu sizin üçün yox, bu videoya sonradan baxan bizim uşaqlar üçün ki, onlar belə eləsinlər. Neysə, indi biz dən proqramımıza qayıdaq, Excel-ə. Siz 5-i evə verəcəksiniz. Baxın, indi proqramı baxın, çünki gecikməyək. Da biz sentyabra qədər bütün bu problemlərin hamısını bitirməliyik. Gecikməyək və qabağa da qaçmayaq. Bugün aynı test uşaqlar, ayın 30-udur. Əslində 29-u üçün idi, düzdür. Çünki dünən olmalı idi bu dərs. Bəli, qazlarla bağlı hesablamaların son mövzusudur. Bugün belə olacaq. Bugün bir keçid dərs olur uşaqlar. Keçid dərsi nədir? Yəni, testi evə verirəm. Testi işləyirsiniz. Çünki 4 dənə test işləmişik. Buna aid problem olmayacaq. Rahat işləyirsiniz. Və üstəgəl testlə paralellə kimyəvi tənliklərin tərtib olunmasına aid olan nəyi izləyirsiniz? Videorolik izləyirsiniz. Yaxşı mı? Yaxşı. Hə, yəni ki, iki dərs birdən testi işləyib, onun videosunu izləyirsiniz. Bir də mən resursları gətirim. Testləri qrupa da yaxsınız? Testi üçün qrupdadır. Nəyin testini deyirsən? Test 5-dir. Test 5-dir da. Yazın mı qrupa? Bilmem. Deyil qrupa yazım. Yazaq ki, test 5. Bu belə, bunu yazdıq. B5, test 5. Of, nə yazdım mən? Yeni dərslərin videosuna görə tapşırıq verəcəksiniz. Yox, yox. Onu izah edəcək sonra. Mən sadəcə istəyirəm ki, siz əvvəl oxuyasınız. Burada sinifdə danışacağım ondan sonra. Bir dəqiqə mən şey açım. Bir dəqiqə, bizim şeylər buradaydılar da, müdavim, yox şeylər, təlim və kurslar, videonun spesifini götürək. Hə, biz hara edər gəlmişdik, bir dən baxaq. Qazlarla bağlı hesablamalar 1, qazlarla bağlı hesablamalar 2, bunlar bitdi. Fiziki kimyəvi vasitələr, reaksiya məhsulları, reaksiyaların təsnifatı, bəli, cəbri üsula qədər 3 dənə video izləyəcəksiniz. Üçü də xırda və maraqlı videolardır, nəzəri məlumatdır uşaqlar. Gələn dəfə artıq mən sizə cəbri üsulu burada izah edəcəm. Təlli yamsallaşdırma metodlarını və bu nəzəri hissədir. Bunu oxuyun, daha doğrusu izləyin. Yazaq ki, bu videoları izləyib suallarınızı sayta yazmalı. Bu bizim ev tapışığımız. Gələn dəfə artıq burada mən sırf cəbri üsulu yamsallaşdırmaya yönələcəm. Yaxşı mı? Belə. Hə, bu qədər. Bir də mən sonda sizə dönüş eləmək istəyirəm ki, kimin əlavə nəsə sualı və ya problemi qaldı deyə bilər. Varmı elə bir şey? Yoxmu? Tamam. O zaman bugünlük bu qədər uşaqlar. Əgər sualınız, probleminiz yoxdursa, sizə uğurlar. Test işləyirsiniz və ya videolara baxırsınız. Qeydlərinizi, suallarınızı yazsınız. Gəlin dəfə görüşərik. Hələlik, sağ olun. Mənim test 5, bir də video dərsdə elə. Bəli, bəli. 3 dənə video dərs, bir də test 5. Yaxşı mən. Sağ olun, hələlik. Sağ olun.